Məşhur cütlük Murad və Ülviyə İsmail obyektiv qarşısına keçib. Aktyorlar övladı Fuadla birlikdə yeni il fotosesiyası etdiriblər. Onlar şəkilləri sosial şəbəkə hesabında yayımlayıb. 2020 və 2021-ci illər sevmədiyim illər oldu. Fuadım xaric. Yenə də Allahın verdiklərinə şükür edib, yaşadıqlarımdan nəticə çıxarıb yola davam edirəm. 2022-ci ildən isə ancaq xoş şeylər diləyirəm. Bütün çətinliklərdən, maddi və mənəvi sıxıntılarımızın köhnə ildə qalmasını arzu edirəm, deyə Ülviyə paylaşımında qeyd edib. Ağsaqqal obrazı ilə tanınan Azər Baxşəliyevin xanımı ilə fotosu yayılıb. Şəkili aktyorun həyat yoldaşı Nigar sosial şəbəkədə paylaşıb. O, paylaşımında 2021-ci ildə yaşadıqlarından bəhs edib. Qeyd edək ki, Azər və Nigar 2018-ci ildə ailə qurub.